İnanın çok ağladım ben. Çok. Ben iki gün önce Tural'la beraber bir ilçenliğinde rastlaştık. Birinci Tural bana dedi ki sende hanım haberimiz var. Semed müəllim xəstədi, koronadı deyəsən. Dedim nə danışırsan, inanmağım gəlmədi. Çünki o qədər pozitiv bir insandı ki, o qədər həyat eşqi ilə yaşayan bir insan idi. Mən heç vaxt ona yaraşdırmazdım, bu da xəstələnə bilərmiş. Akşam gecə olduğuna görə mən zəng vurmadım, amma səhərə qədər dözə bilmədim. Səhər zəng vurdum ona, danışdı mənimlə bir gün öncə. Danışdı, gördüm xırıltıyla, təngi nəfəs danışır mənə. Dedim, ay Səməd, nə olub sənə? Dedi, Seva, korona tutmuşam. Orada da biraz belə, necə deyim, hələ bir yarı zarafat yarı belə, gerçək. Dedim, ey, nə danışırsan, ola bilməz. Dedi, hə, koronayam, deyir, yəni, mağu duşa edək, nə ploxa belə. Dedim, Səməd, fikir eləmə qinən, sən hər şeyə qalib gələn bir insansan, buna da qalib gələcəksin, nə korona bazlıq. Sağalacaqsan, dualarım sənə nədir, narahat olma. Sonra dedim ki, üzməyim səni çox. Rahatdan yine sabah bir de danış. Sabaha imkan olmadı. Saat 5'te keçinim. Altını yarısı bana haber verdiler. İnan Risale, ben dün altını yarısını tam bugüne kadar hiç özüme yeri tapmıram. Telefonlarım susmur. Ama bana zey vurur, yazılırlar, zey vururlar. Çağ vermedi, daha halim de yoktu. Çok təəssüf edirəm. Çok, ben bilim, çok yandırdım ben onun böyle kafilden gitmeyi. Çünkü 15 il az müddət deyil. Ben 15 ildən də öncə biz ailəmi dostluq edirdik. Yani her şeye baxmayaraq, bilirsiniz, çox adamlar, o ağzı göyçək adamlar olur da, görürsən ki, qınaq elili. Ay, nə oldu, bəs bundan qabaq belə idi, hələ idi. Heç də hələ deyil. Sənət başqadır, dostluq başqadır. Bizim dostluğumuz daimi idi. Biz dostluq edirdik, danışırdık da. Özü ilə də, yoldaşını, hətta bir 10 gün bundan öncə onun həyat yoldaşı mənə Facebook'da yazdı ki, Sevuçka, səndən çox xahiş edirəm. Səmədlə olan duetlərimizi, kliplərimizi göndər mənə. Dedim, YouTube'da var hamısı. Dedi ki, mən götürə bilmirəm, sən göndər. İkisini üçün göndərdim onun üçün. O dəqiqədə Instagram'a paylaşmışdı. Belə bir hiss edeyim. Bilmirəm nə danışım, heç inan ki, Vüsalə, mən hələ də özümə gələ bilmirəm. Şok deyəm. Onu